Əhaliyə xəbərdarlıq bu tarixlərdə diqqətli olun. Gündəm xəbərin efirində 11 noyabr tarixidir. Belə ki, noyabr ayında günəşdə artan partlayışlar nəticəsində yer kürəsinə bir neçə dəfə maqnit qasırğaları təsir göstərəcək və xarici media istinadən məlumat veririk ki, ay ərzində həm yüngül, həm də orta dərəcəli maqnit aktivliyi müşahidə olunacaq və bu hadisələr təkcə təbiət hadisəsi kimi deyil, həm də insanların gündəlik həyatına, sağlamlığına və texnoloji problemlərə də öz təsirini göstərəcək. Proqnozlaşdırılan tarixlərə gəlincə 11, 12, 13 noyabr tarixində maqnit sahəsində dalğalanmalar davam edəcək və peyk və rabitə sistemlərində müvəqqəti pozuntular mümkündür. 15 noyabr tarixində zəif maqnit təsiri olacaq ki, ayın ortasında günəş aktivliyi bir qədər azalacaq və ekspertlər bildirirlər ki, bu dövrlərdə günəş küləklərinin təsiri ilə yer səthində şimal işıqları da müşahidə oluna bilər, lakin əsasən yüksək enliklərdə olacaq. Sağlamlıq məsələsində isə müəyyən bir məsləhətlər bunu deyə bilərik ki, bu günlərdə çoxlu su içmək, açıq havada sakit yürüyüşlər eləmək və kəskin fiziki və emosional gərginlikdən uzaq durmaq tövsiyə olunur. Qəhvə, enerji içkiləri və spirtli içkilərdən çəkinmək sinir sisteminə düşən yükü azaldır. Baş ağrısı, yuxusuzluq və təzyiq dəyişmələri hiss olunduqda isə istirahət və yüngül qidalanma isə mütləq vacibdir deyə məlumatda bildirilir.